Tefal'in bu ət çəkim maşını yüksək performansı və çox yönlülüyü ilə seçilən bir məhsuldur. Gəlin onunla daha yaxından tanış olaq. 2200 watt mühərrik gücü və 3 növdə paslanmaz polad bıçaqları sayəsində kiçik, orta və böyük olmaqla 4,5 kg-a qədər əti 3 fərqli ölçüdə 1 dəqiqə ərzində çəkə bilir. 4 növdə rəndə başlığı mətbəxtdə digər işlərdə köməyinə çatacaq. İstənilən qidanı 4 fərqli ölçüdə xırdalaya biləcəksən. Standart bıçaqlardan əlavə kalbasa və sosis hazırlamaq üçün yararlı başlığı da vardır. Ailən üçün ən dadlı və ziyansız şəkildə bu məhsullarda hazırlaya bilərsən. Əlavə yerə ehtiyac olmadan bütün hissələri xüsusi yerdə saxlanıla bilir. Reverse funksiyası sayəsində ən sərt ətləri belə saniyələr içərisində çəkir. 5,1 kg yüngül çəkisi və tutma qulpu sayəsində asanlıqla daşına bilir. Hər ölçüdə müxtəlif yeməklərə uyğun çəkilmiş ətləri evində hazırlamağa sənə kömək olacaq bu aləti sifariş etməyə tələs.